Kahraman kimdir? Ömrünü Allah, din, vətən, torpaq, bayraq, millət yolunda fəda edəndir qəhrəman. Ən böyük mücadiləsi torpaq uğrunda idi. Ata-babalarından miras qalan hərbiçi sənətini qürurla davam etdirirdi. Onun tək amalı işğal altında olan torpaqlarımızı azad etmək idi. Elə o özünü dərk edəndən bu amalın ardınca getməyə başladı. Hərbiçi atanın oğlu da hərbiçi sənətinin sirlərinə dərindən yiyələndi. Bu vətənə istedadlı hərbiçilər lazım idi. Çünki bu vətənin qara bəxli Qarabağını ağ günə çıxarmağının vaxtı idi. Bu minvalla Rasim ömrünü vətənə həsr etdi. Sözün əsl mənasında öz ömrünü vətənə fəda etdi. Hər dəfə düşməndən qisas alıb, dərin bir oh çəkən Mayor Məmmədov Rasim Əbdüloğlu son döyüşündə də düşmənə qan udduran qəhrəmanlardan oldu. Nə Rasim, nə də Azərbaycan istəməzdi ki, o Qarabağı tam azad etmədən şəhid olsun. Ancaq Rasim bütöv Qarabağı azad edə bilməsə də, Lələtəpənin azadlıq sevincini duydu. Bugün Rasim sevərlərin bircə təsəllisi odur ki, Rasim azadlığın sevincini yaşayıb və yaşadıb. Mən, sən, ümumilikdə xalq olaraq biz, Mayor Rasim Məmmədovu tanımalıyıq. Hər kəs bilməlidir ki, 20 may 1977-ci ildə Naxçıvan şəhərinin Babək rayonunun Cəhri kəndində Əbdül Məmmədov və Bəsti Məmmədovanın ocaqlarında Rasim Məmmədov adlı bir qəhrəman dünyaya göz açıb. O qəhrəman ən uca zirvə olan şəhadət zirvəsinə ucalıb. Şəhid adı isə ürəklərdə silinməyən iz salıb. Vətəni canından çox sevən vətənin layiqli vətəndaşı bugün vətəndaşına çevrilib. Ruhu ən uca zirvəni fəth edən şəhidimin Cəhri kəndindəki məzarı üstündə ucalan şanlı bayraq şəhidimin uca məqamından xəbər verir. Bu məzar bizim and yerimiz. Bu məzar bizim səcdəgahımızdır. Cənnətin sakini olan şəhidi, adını duyanda qəlbim ah çəkir. Ömür kitabına nəzər salanlar, bəxarət toxumun qəlbinə əkir. Sən özün vətənsən, sən özün torpaq, onun üçün məzarın and yerimizdir. Şəhid məzarında ağlar deyil, səslənən hər zaman öz himnimizdir. Budur şəhidliyin nuru, işığı, göyündə, yerində zülmətin yarır. Rasim tək şəhidi olan bir millət, özünü dünyanın məğruru sayır. Şəhid məzarında dikilən bayraq, mənim üçün vətənin özü deməkdir. Elə vətən üçün şəhid olanı, vətənin övladı bilmək gərəkdir. Elə vətən üçün şəhid olanı, vətənin övladı bilmək gərəkdir. Səxavət qızına aid olan şəhidimiz Rasim Məmmədovun doğum gününə həsr olunmuş donub qalan bir ömür şeirini ana vətən qrupu olaraq səsləndiririk. Yenə səhərin may mehi məzarını oxşayır, sən olmayan ömründə yeni yaşın başlayır. Qəlbimizdə yoxluğun gəldik əllərdə çiçək,
Yenə məzar daşından şəklim bizə güləcək. Donub qalan baxış tək, ömrün də dondu qaldı. Bu həyatın döngəsi səni bizdən alır. Yaşasan dolacaqdır, sən 44-cü yaşa. Yarımçıq ömrün dönüb, gözlərdən axan yaşa. Doğmaların kaman tək, kəm bəxtini ağlayır. Sənsizliklə barışmır, sənsizliklə barışmır. Adını soraqlayır. Adın qəlblərdə qalıb, elin şəhid balası. Sağalmaz ürəklərin Rasim adlı yarası. Rasim adlı yarası.